Hörmətli dostlar, hörmətli izləyicilər, bura Laçın rayonunun işğaldan azad edilmiş ərazisidir və gördüyünüz bu çay məşhur Həkəri çayıdır. Azərbaycan ordusu 27 il ərzində bu ərazilərə girməmişdi, amma artıq Laçın işğaldan azad olunub və bura Laçın rayonunun Güləbir kəndinin girişidir demək olar. Demək, hörmətli izləyicilər, baxın, bu bir erməni vəhşiliyidir. Kəsilmiş ağaclar görürsünüz, sındırılmış, yandırılmış ağaclar görürsünüz. Bunlar Azərbaycan ordusu tərəfindən yox, Ermənistan silahlı qüvvələri tərəfindən həyata keçirilib.